Dünya bazarlarında Azeri Light markalı Azərbaycan nefti yenidən bahalaşıb. Azərbaycan neftinin bir barelinin qiyməti 1,9% artaraq 91,15 Amerika Birləşmiş Ştatları dollarına yüksəlib. Ekspertlər dünyada neftin qiymətinin bu il 100 dollara yüksələcəyini proqnozlaşdırır. Brent markalı neftin qiyməti apreldən başlayaraq ilk dəfə bir barel üçün 87 dollar keçib. Yayın əvvəlindən 18%-lik artım müşahidə olunur. Səudiyyə Ərəbistanın neft bazarlarında sabitliyi və tarazlığı qorumaq üçün hasilatı sentyabra qədər könüllü azaltmağa davam edəcəyini açıqlayıb. Rusiya isə bu müddətdə dünya bazarlarına neft ixracını azaldacaq. Ekspertlər bu açıqlamalardan sonra neftin qiymətlərində artım proqnozlaşdırır. Lakin bu qiymətlərə təsir edən yeganə faktor deyil. Biri 1 milyon, digəri 300 minlik bir məhdudiyyəti tətbiq etməsi nəticədə davranış iqtisadının elementi olaraq bu prosesin daha davamlı olma ehtimalını artırır və bu isə tələbi kəskin artırır. Tələbin artması isə qiymətlərə ciddi təsir göstərir. Digər bir faktor isə Rusiya-Ukrayna müharibəsinin Qara dənizə keçmə ehtimalı və burada deməli müharibənin keçəcəyi təqdirdə təchizatda ciddi problemlərin yaranma qorxusu hazırki situasiyada yenə də tələbi artıran və qiymətləri artıran əsas bir faktordur. Hesab edir ki, dünyada neftin bahalaşması Azərbaycanın qara qızıldan gələn gəlirlərinə də təsir göstərəcək. Nəzərə alsaq ki, Azərbaycanda neft hasilatı 2023-cü ildə təxminən 31,2 milyon ton həcmində proqnoz edilir. Bu isə barel ifadəsində təxminən 740 milyon barel həcmində bir neft deməkdir ki, hər barelin 2 dollar, cəmi 2 dollar artmaq. Nəticədə 1,5 milyard dollar illik deməli göstəricilər üzrə əlavə gəlir deməkdir. Göründüyü kimi hazırki vəziyyətdə neft hasilat həcmlərinin azalması şəraitində neft qiymətlərinin qalxması Azərbaycan büdcəsinə, o cümlədən də Azərbaycan iqtisadiyyatına ciddi müsbət dividendlər qatmış olur. Yeri gəlmiş Amerika Birləşmiş Ştatlarının neft ehtiyatları son 40 ilin minimum səviyyəsinə düşüb. Ekspertlərin fikrincə, Birləşmiş Ştatların artıq nisbətən aşağı qiymətləri saxlamaq imkanı yoxdur. Odur ki, qış ayları yaxınlaşdıqca neftin qiymətlərinin dünya bazarında biraz da yüksəlməsi istisna deyil. Zümrüd İbrahimova, ATV Xəbər.